Ördək burun Avstraliyanın simvolu olan bir heyvandır. Bu heyvan quşların, sürünənlərin və məməlilərin xüsusiyyətlərini özündə birləşdirir. O, quşlar kimi yumurtlayır, ayaqları bədəninin kənarlarında yerləşir deyə sürünənlər kimi gəzir və eyni zamanda balalarını südlə bəsləyir. Ördək burunun 40 cm uzunluğu və 2 kg ətrafında dəyişən ağırlığı var. Dişilərin ölçüləri erkəklərdən azdır. Bədəni və quyruğu qalın, eyni zamanda yumşaq xəzlə örtülmüşdür. Ördək burunun burnu ördəklərdəki dimdik kimi sərt bir orqan deyil. Əksinə, üstü dəri ilə örtülmüş sümükdən ibarətdir. Ördək burunun qulaqları olsa da, xarici qulaq orqanları yoxdur. Su altında gözlərindən və burnundan istifadə etmir. Ancaq burnundakı dəridə olan həssas sinir ucları ilə su altında lazım olan hər şeyi edə bilir. Burnu vasitəsilə ən zəif hərəkətliliyi belə hiss edə bilir. Ördək burnun pəncələrindəki barmaqlar arası olan membran ona üzməyə, sərt dırnaqları isə yer qazmağa köməkçilik edir. Üzərkən ön ayaqları ilə hərəkət etməyi üstün tutur. Arxa ayaqlarını isə yalnız sükan rolunda istifadə edir. Bədən temperaturlarını tənzimləməyi bacarırlar. Bu heyvanın əlavə bir xüsusiyyəti isə onun arxa ayaqlarında zəhərinin olmasıdır. İnsan üçün öldürücü olmasa da, uzun müddət sürən şişlik yarada bilər. Ördək burunlar əsasən Şərqi Avstraliyanın su anbarlarında geniş yayılmışdır. Natəmiz və duzlu sularda yaşaya bilmir. Avstraliya xaricində heç bir yerdə bu qeyri-adi heyvan görünməyib. Günün çox hissəsini suda keçir. Dincəlmək üçün isə çay sahilində qazdığı çuxurdan istifadə edir. Yeri gəlmişkən, bu heyvan asanlıqla 10 gün yata bilər və yuxudan sonra qaranlıq düşəndə qidalanmağa başlayır. Tək yaşamağı üstün tuturlar. Balaların böyüdülməsi zamanı belə birlikdə olmurlar. Ana ördək burunlar balalarını tək böyüdürlər. Bu heyrətamiz heyvan çox ehtiyatlıdır. Belə ki, onun şəklini çəkmək hətta bir mütəxəssis üçün böyük bir uğurdur. Ördək burunlar suda yaşayan xırda canlılarla qidalanmağa üstünlük verirlər. Əsas qidalarını qurdlar və müxtəlif böcəklər təşkil edir. Ovladığı canlıları udmağa tələsmir. Əvvəlcə yanaq boşluqlarına doldurur və bundan sonra su səthində uzanaraq qidalarını əzərək yeməyə başlayır. Dişi fərd yumurtaları üçün dərin bir çuxur qazıb, otlarla yumuşaq bir yuva hazırlayır. 2 həftə sonra balalar yumurtadan çıxmağa başlayır. Yeni balaların dişləri olur və südlə bəsləndikdən dərhal sonra bu dişlər yox olur. Gözləri yalnız 11 həftədən sonra açılmağa başlayır. 4 aya qədər yuvada qalırlar və bütün bu müddətdə ana onları süd ilə bəsləyir. Ümumi ömürləri təxminən 10 ildir. Ördək burunların sayının azalması və həmçinin təbii artımının zəif olması səbəbindən xüsusi yerlərdə onların sayları artırılır. Ördək burun haqqında bu qədər. Yeni videolardan xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olmağı unutmayın.